Fransada seçki öncəsi cərəyan edən proseslərdən belə qənaətə gəlindi ki, Valérie Pécresse əslində Fransalı seçicilərin deyil, erməni diasporunun namizədi kimi marafona qoşulub. Çünki ilin əvvəlində qanunsuz olaraq Qarabağa səfəri, seçki təbliğatını ölkəsinin, xalqının maraqlarına deyil, ermənilərin istək və arzularına uyğun aparması belə deməyə əsas yaratdı. Ermənilər və Ermənistanın baş naziri Nikol Paşinyan da Pécresse'in yalan vədlərinə inanaraq digər namizəd, hazırki prezident Emmanuel Macrona onunla xəyanət etdilər. Ermənistanın hazırki siyasi iqtidarı daha çox Valérie Pécresse'in prezident seçilməsi istiqamətində də Fransa lobbisi ilə müştərək fəaliyyət həyata keçirirdi və ideoloji müstəvidə də bu dəstək geniş şəkildə özünü göstərirdi. Lakin hazırda keçirilmiş rəy sorğuları da onu göstərir ki, onun prezident seçilməməsi Nikol Paşinyanın da seçimi doğru etmədiyini bir əyani göstəricisidir. Bu onu göstərir ki, Ermənistan hətta öz dəstəkçisi hesabı olan, havadarı hesabı olan Fransada da strateji addımları doğru atmır. Seçki öncəsi sonuncu rəy sorğusu Emmanuel Macronun marafonda lider olduğunu göstərir. Pécresse isə 9,5% səslə 5-ci yerdədir. O hətta ermənilərdən yararlanmağa çalışan, seçkilərdə qalib gəlmək üçün Ermənistanda kampaniya aparmağı düşünən digər namizəd Erik Zemmourdan da geri qalır. Pécresse'in və onu dəstəkləyənlərin elə dostu Macronu satan Paşinyanın dırnaq arası böyük xəyalları indi puça çıxıb. Paşinyanın 2018-ci ildən hakimiyyətə gəldiyi gündən bəri özünün geostrateji mövqeyini konkret olaraq müəyyənləşdirə bilməməsi, iki masada əyləşmək siyasəti, öz siyasətini, siyasi mövqeyini və xəttini yalnız öz çıxarları, nəinki xalqının, dövlətinin məhz özünün hakimiyyətdə qalmaq çıxarları üzərində müəyyənləşdirməsi hər birimizə məlumdur. Fransa dünyada ən böyük erməni diasporuna malik ölkələrdəndir. Pécresse kimi namizədlər düşünürlər ki, erməni kartından istifadə üstünlük verməklə nəyəsə nail olacaqlar. Amma rəy sorğuları göstərdi ki, seçiciləri ermənilərin istək və arzuları deyil, Fransada kifayət qədər çox olan sosial-iqtisadi problemlərin həlli maraqlandırır. Südabə Cahangirli, Rüstəm Mikayılzadə, ASTV Xəbər.